ordudan hasansan kenarlaşsan. Eğer sen neyse düzelemezsen avtomatik kara girmezsin. Her bir türlü bunlar var. Nəcməddin Sadıqovla Zakir Həsənovun özlərinə tikdirdiyi villanın hasarına çəkilən xərclə ayrıca 16 mərtəbəli bina tikmək olar. Bu sözleri Kanal 13 müsahibəsi zamanı ehtiyatlı olan Polkovnik Ağaverdi Fəttahov deyib. Polkovnik Nərimanov rayonu ərazisində yerləşən hərbi hissənin ləğv edilərək Zakir Həsənovla Nəcməddin Sadıqovun yaxınları üçün yaşayış şəhərciyinə çevirdiklərini bildirib. Bu evi vermək axı sərf eləmir axı. Zakir Həsənov, Nəcməddin Sadıqovla, Nərimanov prospektində o Şəli Bazar deyirlər. Onun arxasında bir böyük bir hərbi hissə var idi, Sivəz hərbisi. Onu ləğv elətdirib, rabitə, bəli. Ləğv elətdirib, kazarmanın 4 mərtəbəli ya 5 mərtəbəli, 30 ailəni köçürdülər. Hamısı da orada qohumları, əqrəbələri, hər ikisinin tanışları. Çox. Sulçayın adam yoxdur. Hələ onun için yoxlasız elə zabitlər var ki, 20 il qulluqları da yoxdur. Özlərinə də elə bir villa tikiblər ki, o villanın zaboruna baxsız bir dənə 16 mərtəbə tikmək olar, toki o zaborun pulu ilə. O zaborun pulu ilə. Özlərinin çevrələrini yığıblar bir dənə həyətə. Bəli. Hələ bu görünən tərəfidir. İndi o patandaşdakı olduğu villalardan, zatlardan. Nəcməddin Sadıqov, ordudan kənarı. Ordunun necə deyərlər, müharibəni aparan kimdir? Müharibənin o döyüş xəritəsini yazıb bozan kimdir? Naçalnik Genştab. Qərargah rəisi. Ünləri yoxdur. Ordudan hasansan kənarlaşsan. Əgər sən nəyisə düz eləməmsən, avtomatik qara girməsən. Hərbi tribunlar var. Bəli, araşdırma aparılmır. Araşdırma aparılmır. Aparılmır ama, niyə aparılmır? Niyə aparılmır? Çünki yenə də deyirəm, bu çərçivə Ali Baş Komandana heç nə çatdırmır. Ona hansı səviyyədə, hansı məqamda deyilirsə, o araşdırma aparılır. Yox, hər halda əgər Nəcməddin Sadıqov kənarlaşdırılıbsa, deməli nəsə deyilib də, nəsə bilinir, elə mi? Də, indi deyilibsə, nəsə biz bunu bilmirik. Bu fakt özlüyündə qalır ki, kənarlaşdırılır. Hansı formatda deyilir? Kim bilir? Hansı formatda deyilir? Bəlkə mənə şəkəri qalxıb, yıxılıb, epilepsiyadadır.